Elvan Məmmədyarov hal-hazırda nə ilə məşğuldur? Elvan Məmmədyarov siz bilən, yəni də yazıram, pozuram, internetə girirəm, internet maraqlanıram. Siyasətlə kiməsə kimsə sual versələr, kimsə soruşursa, sual verənlər çoxdur. Əlbəttə ki, məsləhət verirəm, öz fikirlərimi bölüşürəm. Amma evdəyəm hərəlik. Aydındır. Bir məqamı soruşmaq istəyirəm. Keçmiş məmur kimi indiki real vəziyyətlə əvvəlki real vəziyyət arasındakı fərq. Sizi narahat eləyən məqam var, yoxsa belə daha rahatdır? Yox, mən nabur sevinirəm indi. İlk növbədə Azərbaycanın torpaqları azad olunub. Sağ olsun cənab prezident 44 günün ərzində biz azad eləmişik işğal altında olan torpaqları. İkincisi də mən bilən Qarabağ məsələsi bir dəfəlik tam şəkildə həll olunub. Mən sizin özünüzlə bağlı maraqlanıram. Bir məmur kimi, yəni siz hardasa darıxmırsınız budur? Yox. Çünki doğrudan iş qrafikimiz çox ağır idi. 24 saat, 7 gün dairədən çıxmırdım. Ondan sonra pandemiya gəldi, çıxdı. Biraz evdə qaldım, biraz istirahat eləyə bildim. Doğrudan da özümə biraz qaldım. İdmanla məşğulam, özümə baxıram. Yəni ki, normal şəkildə. Son sualımdır. Şərh verirsiniz yəqin ki də, yəni Xarici İşlər Naziri olaraq keçmiş bu siyasi məsələlərdə. Yəni politolog kimi iştirakınız da var da, dəvət olunursunuz media tərəfindən. Media tərəfindən zəng vurulur, tərəfindən bir baxım. Şərh eləyirəm, çünki şeydən, mediadan qaçan deyiləm. Qorxum da yoxdur ki, mən qaçım. Amma yenə də şərh davam etdirirəm də.